Salam, mən Qobustan rayonunun Zəhərli kənd Rasim Hüseynov adına Ümumi Orta Məktəbinin 8-ci sinif şagirdi Zahidova Gülsüm. Bugün mən sizlərə Rövşən Abdulloğlunun Qorxular kitabı haqqında məlumat verəcəm. Qorxu insan təbiətinə xas olan psixoloji duyğuların ən əzablısıdır. Qorxuruqsa deməli yaşayırıq, bu ki çox gözəldir. Qorxusuz qəhrəman yoxdur, lakin qəhrəmanlar qorxularından danışmağı sevməzlər. Bu kitab qorxu quyusunda məhkum olan birinə əzablarından qurtulması üçün atılmış bir kəndirdir. Yapışıb xilas olmaq öz əlinizdədir. Mən bu kitabı oxudum, çox gözəl bir kitabdır. Sizlərə də tövsiyə görürəm. Mənə bu kitabı oxumaq üçün verən kitablarla inkişaf edək layihəsinə öz təşəkkürümü bildirirəm.